Bu gün Səbari rayon məhkəməsində Elina Hacıyevanın intihar etməsi ilə əlaqədar təqsirləndirilən 162 saylı orta məktəbin keçmiş direktoru Sevinc Abbasovanın növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədə dövlət ittihamçısı ittihamını səsləndirib. İttihamda Sevinc Abbasovanın 3 il pedaqoji fəaliyyətlə məşğul olmaması, 3 il təhsillə bağlı olan müəssisələrdə rəhbər vəzifələrdə işləməməsi və 3 il 6 ay azadlığının məhdudlaşdırılması, Sevinc Abbasovanın 6 ay ev dustaqlığında olması nəzərə alaraq bu müddətin 2 il 6 aya endirilməsi istənilib. Zərər çəkmişin vəkilləri danışmaq üçün vaxt istəyiblər. Hakim prosesi 18 oktyabr saat 10:30-a kimi təxirə salıb. İttihamçının bu cür çıxışı bizə çatmadı. Sözün əsl mənasında çatmadı. Biz çıxış üçün vaxt istəmişik, çünki biz onu bilməyirik bu nə çıxış edir ki, ona görə hazırlanaq. Biz də çıxışımızı, amma nəticədə bunu belə deyək, dövlət adından sonuncu qərarı verəcək. Yəni məhkəmədir. Biz çox ümid edirik ki, yəni tələb edirik ki, bu məsələyə deyək ki, dırnaq arası yanaşılmasın və bu məsələdə həqiqi ədalətli mövqe ortaya qoyulsun. Yenə deyirəm, cəzanın məqsədini, biz məqsədini həyata keçirməsək, verilmiş cəzanın heç bir əhəmiyyəti qalmır. Yəni ona cəza desək belə, o cinayət məcəlləsində göstərilsə belə, yenə deyirəm, bizim məqsədimiz hər hansı bir şəxsi, bəzən deyirlər bu qadın, bizdə var. Müsbət diskriminasiya var, yəni qadınlara qarşı məsəl üçün ömürlük cəza verilmir, başqa şeylər nəzərə alınır. Mən buna qarşı deyiləm, amma burada bu məsələdə qan dondurən hallar var idi. Bunu jurnalistlər də izlədi, cəmiyyətində çatdırıldı, bu şahidlərin verdiyi ifadələr var. Bu ağırlaşdırıcı hal nə olur? Yəni köməksiz vəziyyətdə qoyub da bunu, fakt qoyub da. Yəni. Və çağırmayıb. Bundan başqa yəni şəxs onda istənilən şəxs bu halı eləyə bilər. Ağırlaşdırıcı hal olmağına baxmayaraq ağırlaşdırıcı hal olmadığını qeyd elədi. Bu köməksiz vəziyyətdə bir uşaq qoyulmuş. Onu niyə elədilər? Biz də onu başa düşmürük. Eyni qaydada iki maddə üzrə ayrı-ayrı deyək ki, bir islah işləri 20% qazancından tutulmaqla 143-lə demişdi. İkincidə də 3 il 6 ay deyək ki, azadlığın məhdudlaşdırılması. Yəni azadlığın məhrum etmə deyil bu. Azadlığın məhdudlaşdırılması. Yəni Bakı şəhərindən. İndi bir müəyyən dairəndə. Təbii ki, bu bizim üçün həqiqətən gözlənilməzdir. Həm məhkəmədə 40-dan çox, siz də izlədiniz məhkəməni, 40-dan çox belə şahidin dindirilməsində bir çox orada belə deyək, əsas rolu olan, deyək ki, ora şahid etmiş şəxslərin o qan donduran etirafları var idi ki, nələr olubdu, direktor necə uşağı aparıb, otağa, başqa şəxslərə necə müdaxilə edib, təcrid tibbi yardımın çağırılmamasından bağlı. Yəni, bunlar açıq idi da, yəni ki, bizdə atalar misalı var, gör bir misalı var, yəni açıq və aydın idi ki, yəni, yenə deyirəm, bizim oradakı funksiyamız vəkil kimi zərər çəkmişin nümayəndəsidir. Ya zərər çəkmiş orada olmalı, ya da biz nümayəndəsi və vəkili kimi çıxırdıq. Yəni ittiham orada sərt mövqedə olmalıydı. Bizim mövqeyimiz nə idi? İttihamın cəzanın məqsədi nə idi? Totalda bunlar verirlər 3-6 ay plus da bu ev tutaqlığı da nəzərə alınmaqla gətirir cəmi 2-6 ay azadlığın məhdudlaşdırılması və maraqlı tərəf 3 il deyirlər ki, səlahiyyətlərini, yəni rəhbər vəzifələrini, yəni bu 3 ildən sonra gəlib rəhbər vəzifəyə çıxacaq. Yenə də mənim oxuduğum, sənin uşağının oxuduğu bir məktəbdə direktor olacaqdır. Məhkəmədən xüsusi bir ədalət gözləmirdik, amma ən azından belə həyasızlıqla gözləmirdik. Çünki mən öz adıma deyim, düşünürdüm ki, ən azından cəmiyyətin gözünə kül üfürmək üçün bir illik, il yarımlıq, yəni Gülər Əhmədovada olduğu kimi kiçik müddətə həbs cəzası verib, qısa bir müddətdən sonra azadlığa buraxarlar, amma yəni indi verdikləri cəza deməkdir ki, ümumiyyətlə, yəni meydan oxumaqdır cəmiyyətə, insanlara meydan oxumaqdır. Deməkdir ki, yəni biz ümumiyyətlə ictimai rəylə hesablaşmırıq, bizə maraqlı deyil cəmiyyətin bu məsələdə diqqəti, maraqları. Biz yəni öz adamımızı qurban verməliyik. Yəni məsələ budur, həmin direktorun böyük ehtimalla təkcə icra başçısının müavinindən daha yuxarılarda əlaqələri var, daha ciddi dəstəyi var və mən düşünürəm ki, əgər belə olmasaydı, yəqin ki, formal da olsa bir cəza verərdilər, kiçik bir cəza verərdilər ki, cəmiyyətin dediyim kimi gözünə kül üfürsünlər, göstərsinlər ki, baxın, biz bu cinayətə də cəza verdik, filan filan, amma onu da eləmədilər.